Ermənistan işğal etdiyi Azərbaycan torpaqlarında futbol üzrə qondarma Avropa çempionatı keçirməyə hazırlaşır. Çempionatın təşkilatçısı isə KONFA-dır. Müstəqil Futbol Federasiyaları Konfederasiyası artıq bu çempionatla bağlı öz rəsmi səhifəsində elan da yerləşdirib. Dağlıq Qarabağdan çəkilmiş fotoşəkillər üzərində çempionatın 2019-cu ildə baş tutacağı bildirilib. Çempionatın iyun ayında Xankəndində keçirilməsi planlaşdırılır. Azərbaycan Futbol Federasiyaları Assosiasiyası artıq məsələ ilə məşğuldur. AFFA-dan bu barədə real açıqlama verildi. Həmin o KONFA təşkilatı 2013-cü ildə İsveçin ərazisində təsis olunub. Tanınmamış respublikaların və müəyyən dövlətlərin ərazisində müstəqillik iddiası olmayan tarixi əraziləri təmsil edən komandaların üzvü olduğu bir təşkilatdır və təşkilatın əsasnaməsində konkret göstərilib ki, bu futbol təşkilatı FIFA-ya üzv olmayan federasiyalar üçün yaradılmış bir qurumdur. 2014-cü ildə Qondarma Dağlıq Qarabağ Respublikasının yığma komandası həmin bu KONFA təşkilatının İsveçdə təşkil elədiyi dünya çempionatına iştirak eləmişdi və həmin dövrdə də AFFA dərhal məsələyə reaksiya verdi FIFA-ya, UEFA-ya və İsveç Futbol Federasiyasına. İsveçə ona görə ki, həmin təşkilatın mənzil qərargahı İsveç ərazisindədir, həm də birinci dünya çempionatı İsveçdə keçirildi, etiraz məktubları göndərmişdi. İndi yenidən bu təşkilatın növbəti Avropa çempionatı 2019-cu ildə işğal olmuş Azərbaycan torpaqlarında keçirilməsi ilə bağlı məlumat yayılıb. Təşkilatın rəsmi saytində də bununla bağlı məlumat verilib. Təbii ki, AFFA-nın fəaliyyəti, davranışı ötən dəfəki ilə eyni olacaq. Daha doğrusu artıq FIFA və UEFA-ya bununla bağlı müraciət olunub. Təbii ki, həmin təşkilat FIFA və UEFA-nın bayrağı altında fəaliyyət göstərmir, amma biz istənilən halda üzvü olduğumuz beynəlxalq futbol təşkilatlarına bununla bağlı müvafiq məlumatı göndərmişik. Xarici İşlər Naziri ilə bağlı bilgilidir və üstəlik parlamentin deputatlarından da bir neçə nəfər bu məsələyə münasibət bildirir. Biz AFFA olaraq Azərbaycan torpaqlarında elan olmuş Qondarma Respublikanın ərazisində belə bir turnirin keçirilməsini qətiyyətlə pisləyirik. Bizim mövqeyimiz bundan ibarətdir. Məsələ ilə əlaqədar UEFA-nın mətbuat xidməti ilə əlaqə saxladıq, məsələnin araşdırıldığını bildirdilər. KONFA-nın rəsmi səhifəsində kiçik bir araşdırma da apardıq. Həqiqətən də 2014-cü ildə daxil olmaqla keçirilən maçlarda Qondarma Dağlıq Qarabağ Respublikasından çempionata qatılan futbol yığmasının adı Dağlıq Qarabağ kimi göstərilir. Lakin sonrakı oyunlarda bu ad Qərbi Ermənistanla əvəzlənir. Hər halda fakt faktor təxmin ilə 10 ay sonra təşkilat Ermənistanın işğal etdiyi Azərbaycan ərazilərində dırnaqarası Avropa çempionatı keçirəcək və sözsüz ki, torpaqlarımıza gələn jurnalistlərin və komandaların beynini qondarma əhvalatlarla dolduracaqlar. Nəzərə alaq ki, bu il təşkilatın keçirdiyi qondarma çempionatda 400-dən artıq xarici jurnalist iştirak edib. Keçirilən oyunlar isə təxminən 250 min insan tərəfindən canlı izlənilib. Hər halda etiraz etmək üçün vaxtımız var. Məsələni diqqətdə saxlayacağıq.